Muhalefetin günahı çoktu. Haddinden artık çok. Özleri de birbirine düşman kesilen muhalefet, o muhalefet değil. O misyonerlerdir. Onlara ben misyonerler derim artık o dostlarıma. Siz üzerinize misyon götürmüşsünüz demeli. Yani bu hakimiyetin elə taban tabana gedersiniz axıra zaman. Sen özün muhalefet içinde avtoritarizm yaratmışsan. Sen vətənpərver yok, bəyperver yaratmışsan. Sen vətənpərver ayrı şeydir. Sen 27 ildə bir partizan yaratmışsan, vay muhalefet. Yok. Vətənpərver yok, bəyperverler de orada. Başka ikinci məsimleri benden. Sonra Cəmil Həsənli, 2005-ci ildə Cəmil Həsənli Əli Kərimlinin, AXCP sədri Əli Kərimlinin muaviniydi. Və 2005-ci ildə parlament seçkilərində də onun qarşısına şərt qoydular. Dedilər ya mandat, ya cəhbə. O da mandat üstünü tutdu, çıxı getdi, qutardı. Bu yaxın keçmişdi. Amma sən professor qoca yaşında bu hərəkət eləyəndə sən çocuq deyildin. Sən artıq professor titulu almış adam idin. Sən öz məfkürənə əvvəlcə xəyanət eləyib, sonradan təzədən gəlib indi cəmatın nə nağıl oxuysan. Milli Şura adlı şey, Milli Şura cəhbət edəydi. Yedək, ərsən yolu tərəzidə. Bax, elə bir şey. Yəni, bunlar provokatorluq eləyiblər əvvəlcədən. O, and olsun, bax, biraz qeybət kimi çıxmasın demək. O, bir dəfə Milli Şura haqqında satirik bir yazı yazmışdı, bir neçə yazdır məndə var. Hörmətli Eldəniz Quliyev girdim mənim haqqımda 3 gün durmadan söhüşlər, təqdirlər yazdı. 3 gün. O vaxtı sahib Kərim, nədir o cəhbəçi, Əli Kərimin müşaviriydi. Şeydə qurultayda namizədliyim vermişdi cəhbə sədirliyinə. Vay dedə vay, cəhbəçilər onu yoluq qaza döndərdilər. Nə günə qoydular yazdım, başın götürdü başlı. Çünki sənin yanlış siyasətin ucbatından minlərlə insanlar əzab çəkirlər. Həbs kanallara düşürlər, ailələr az qalır, pulsuz, parasız qalırlar. İlləri gedir, Mirzə bəy, illəri gedir. Neçə itirirlər. Mən ömrüm boyu and olsun, məsəl üçün, bax, xalqa nökər olmağa hazıram, fəxr eləyərəm. Amma oğlum, eyb yoxdur, hər kəs də, çox adam da onu istəyər. Amma sən axı siyasi lidersən, axı insanlar əzab çəkirlər sən yanlış siyasətin ucbatından. Sən nə didirsən bir-birini? Sən orada deyə bilmirsən öz tərəfdaşlarına. Götürüb telefon edə bilmirsən, sən axı rayon şöbələrin var, nə bilim, müşavirlərin var, bunlar nə işlə məşğuldur? Sən onlara deyə bilmirsən mi? Tapşır sosial şəbəkələrdə bir-birinə atışmasınlar. Niyə demirsən? Və sən dövlət başçısı olmalı istəyirsən abi. Sən dövlət idarə edəcəksən.